biz deyirik mülkü barışıq, vətəndaş barışıqı. Əgər 60 və 70 yaşlılar, 60-dan yuxarı və 70 yaşlılar arasında mülkü barışıq prosesi belə lənk gedirsə və siz Heydər Əliyevə, Heydər Əliyev sizə hədən artıq qatır rəqabət bucağı ilə baxırsa, aşağı və sizdən sonra gələn nəsillər sizdən mülkü barışığa gəlməyin hansı metodologiyasını öyrənə bilərlər? Yəni, bu həm sizə aiddir, yəqin ki, Heydər Əliyevini də görürsəm, o sualı onu verəcəm. Çox gözəl sualdır, çox maraqlı sualdır. Ancaq bunun bir tərəfi var. Nədir bunun tərəfi? Burada Heydər Əliyev və Əbülfəz məsələsi deyil. Burada məfkürələrin toquşmasıdır. Bu təzə deyil. 30 ildir biz Heydər Əliyevlə bax bu görürük. Ortada bir yaxınlıq oldu. Nə vaxt oldu? Bir oldu, bilirsiniz, mən deyim, Heydər Əliyev gedib SSR-də, SSR-in siyasi bürosunun üzvü olanda, mən onda doğrusu onun marağım və meylim artdı. Azərbaycandan bir nəfər gedib SSR-in siyasi bürosunun üzvü olub. Və ona qədər onun əleyhinə nəyi danışırdımsa dayandırdım da. Siz bilirdiniz ki, o vaxt bu imperiyadır. Bilirdim, bilirdim. Amma fəxr edirdiniz ki, imperiyanın başına dayanan adamlardan bir Azərbaycanlıdır. Bilirsiniz nələr vardı? Fikirləşirdim ki, orada qərarlar çıxarılır, ermənilər qərarları elə çıxardırlar ki, Azərbaycanın tam zərərini olsun. Bu, heç olmasa onların müəyyən hissəsinin qarşısını alacaq. Bax, bu şərtlə bunları düşünürdüm. Məsəl üçün, mən deyim ki, bunu indi açığı demək lazımdır mənim şeylərdə. Deyək ki, Baqramyanın qardaşı Bakı Sovetində işləyirdi. Bakı Sovetini bax, əlində fırladırdı. Heydər Əliyev gəldi, getdi oraya. Baqramyanla arası dəydi. Heydər Əliyev onun qardaşını uzaqlaşdırdı tamamilə. Da Bakı Soveti onun əlindən çıxdı. Bax, belə şeylər vardı da. Şəxsi düşmənçilik olsun. Nədirsə, aman xeyri edirdi. Ki, məsələn, deyək ki, və yaxud ermənilər məsələ qaldırırdılar ki, Azərbaycanda panturkizmi var. Bu eləmək ki, təzdəndən deyək, bir neçə dəfə eləmişdilər də, 50-ci illərdə yenə qaldırdılar panturkizmi. Yadınızda da 50-ci illərə baxın, Səməd Vurğunu tutmaq istəyirdilər. Və Səməd Vurğun haqqında yazdılar ki, Səməd Vurğun artıq Sovet ədəbiyyatını yad ünsürləri aparıb çalıyıb. Misal gətirdilər, Vaqifi tərifləyib, nə türkü. Və bir neçə adamlar həbs elətdirdilər həmin vaxt. Bu vaxtı da, o vaxtı da ermənilər məsələn sonradan qaldırdılar. Mən həbs olunan vaxtda 75-76-cı illərdə artıq söhbət gəzirdi. Azərbaycanda panturkizmi var. O məsələni SSR-dən böyütmək istəyirdilər ermənilərin əli ilə. Məsələn, deyək ki, Heydər Əliyev çıxdı, çıxış elədi ki, Azərbaycanda panturkizmi yoxdur, güclü ideologiya var, nə bilməyiz, komünist ideologiyasıdır, filandı, filandı. Məsələn, deyək ki, bu məsələləri düşünərək, fikirləşirdim ki, məsələn, deyək ki, bu zərbələrin nisbətən bir hissəsinin qarşısını ala bilər. Çünki kim olursa olsun, ha? Azərbaycandan kim olursa olsun, o vəzifədə olanda, Məhsud Mircəfər Bağırovun özüdür. Nə qədər məsələlərin qarşısını alıb verirdi? Baxmayaraq, Azərbaycan xalqının başını kəsirdi. Amma eyni zamanda ermənilər və başqalarının Azərbaycan xalqının başını kəsməsini müəyyən bir qisminin qabağını ala bilirdi. Bu səbəblərə görə düşünürdüm ki, yuxarıda 5-6 nəfər olmasının müsbət cəhəti var.